Milli Məclisin bugün keçirilən plenar iclasında 19 məsələ müzakirəyə çıxarıldı. Öncə cari məsələlərə diqqət çəkən Milli Məclisin sədri Sahibə Qafarova ötən günlərdə dünya Azərbaycanlılarının Şuşada keçirilən 5-ci qurultayının əhəmiyyətindən danışdı. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində dünya Azərbaycanlıların 5-ci qurultayı olmuşdur. Hesab edirəm ki, qurultayın 44 günlük vətən müharibəsinin son döyüşlərinin baş verdiyi bu şəhərdə keçirilməsinin və Zəfər Qurultayı adı daşımasının dərin rəmzi mənaları var. Qeyd etmək lazımdır ki, Qurultay Azərbaycan Respublikasının Cənubi Qafqazın lider dövləti olduğunu, Azərbaycan xalqının öz sözünü qəbul etdirə bilən mütəşəkkil bir qüvvə kimi formalaşdığını və daim öz dövlətini dəstəklədiyini nümayiş etdirdi. Bugün Azərbaycan bölgənin geosiyasi və geoiqtisadi mənzərəsini müəyyən edən güc mərkəzi kimi dünyanın diqqətini özünə cəlb edir. Hörmətli deputatlar, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev qurultayda geniş və dərin məzmunlu nitq söyləmişdir. Deməliyəm ki, Cənab Prezidentin hər bir azərbaycanlı, bizim hər birimiz üçün proqram xarakteri daşıyan bu nitqi, xalqımızın həyatının mühüm hadisələrini işıq salmış, qarşıdakı dövr üçün əsas vəzifələri müəyyən etmişdir. Möhtərəm Prezident müzəffər xalqın rəhbəri, qalib dövlətin başçısı kimi bir daha bəyan etdi. Biz faşizmi məhv etdik, biz Cənubi Qafqazı faşizmdən xilas etdik. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq və heç kim, heç vaxt bu torpaqlardan bizi tərpədə bilməz. Qarabağda isə quruculuq işlərinə diqqət çəkən Komitə sədri Zahid Oruç Türk Dövlətləri Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı və Qərb dövlətlərinə çağırış etdi. Bildirdi ki, həmin ərazilərin bərpasına 100 milyardlarla manat vəsait gərəkdir. Onu isə tək bir dövlət qarşılaya bilməz. İkinci Dünya Müharibəsindən sonra dağılmış Avropanın bərpasında Marshall planı müstəsna rol oynayıb. O cümlədən son iki ayda ağır müharibə meydanına çevrilən Ukraynaya 3,5 milyard dollarlıq kömək göstərən dövlətlər, həmçinin Britaniyanın baş naziri, Amerika Konqresi və digər parlamentlərin irəli sürdükləri bərpa layihələri ortadadır. İstər 75 il əvvəl Avropanın, istərsə də indi Ukraynanın müharibə yaralarını sağaltması üçün nəzərdə tutulan planlara xalqımız da sevinir. Çünki humanist addımlarda və ölkəmiz də bu kampaniyada iştirak edir. Lakin 10 noyabr 2020-ci ildən bu yana dünya dövlətlərindən tutumlu bir yardım almayan ölkəmiz haqlı olaraq soruşur. Nə üçün? Hansı səbəbdən? Bəlkə irqi, dini, milli əlamətlər üzündən Qarabağın quruculuğu belə ayrı seçkili ünvanıdır. Prezident İlham Əliyev son müşavirədə haqlı olaraq soruşur. Stat. Belə qanlı müharibələrdən sonra donor konfransları keçirilir. Beynəlxalq təşkilatlar yığışır və bərpa planları icra eləyir. Bir fond belə bizə heç bir yardım göstərməyib. Nə üçün? Bu sözlər dünya ölkələri, eləcə də Şuşaya deyil, Moskvaya və Kiyevə səfərə hazırlaşan BMT baş katibi Guterişə verilən çətin suallardır. Əlbəttə, 2-ci Dünya Müharibəsinin nəşələri ilə son 30 ildə Ermənistan-Azərbaycan savaşını fərqli miqyaslarına görə müqayisə etməyə bilərlər. Lakin Qarabağ lokal ərazi münaqişəsi olmayıb, SSR-nin yaranması və süqutunda böyük rol oynayıb. Özü də söhbət təkcə 1 milyona qədər köşkünün vətənə dönüşündən getmir. Bütövlükdə Qafqazın xilası, ənənəvi ticarət yollarının bərpası, iqtisadi və siyasi təhlükəsizlikdən gedir. Hamıya məlumdur ki, Qarabağın bərpasına 100 milyardlarla manat vəsait gərəkdir. Onu tək bir dövlət qarşılaya bilməz. Elə isə nə üçün Türk dövlətləri təşkilatı xeyirxah bir aksiya keçirmir? Yaxud İslam ölkələrinin xüsusi fərqlənməsi hazırki müqəddəs Ramazan ayının xeyirxahlıq və mərhəmət prinsiplərinə uyğun olmazmı? Minaların təmizlənməsinə hərəsi çox yox, 10 milyon dollarlıq yardım etsə, tarixi Mina dağını ziyarət etmiş olarlar. O cümlədən Amerikada general George Marshall'ın əməl varisləri Qarabağda azad edilən torpaqlarda bir küçənin bərpasını üzərlərinə götürə bilməzlərmi? 100 il əvvəl Xəzər dənizində donanma ilə gələn general Thompson'un Qarabağda yeganə ali hakimiyyət rəhbəri kimi tanıdığı Xosro bəy Sultanova münasibətini indi Britaniya hökuməti təkrarlasa, Şuşada bir məhəllənin quruculuğuna öz üzərlərinə götürsə, ədalətli olmazmı? İki dəfə Bakıya gələn Charles de Gaulle'un müqamət hərəkatında vuruşan Azərbaycanlılara ehtiramını davam etdirmək üçün yenidən seçilən Macron'dan çoxmu fədakarlıq tələb olunur? Axı həmin dövlətlər Qarabağda sülhdən milyardlar qazanacaqlar. Biz o şəhərlərdə hər kəsin əməlini öz adı ilə yazıb tarixləşdirəcəyik. Ona görə də ölkə rəhbərinin Qarabağın quruculuğuna beynəlxalq yardım fondunun yaradılması ideyasını hər birimiz müdafiə edirik.
Böyük qayıdışa dəstəyin verilməsini vacib hesab edən Zahid Oruç onu da əlavə etdi ki, Prezident İlham Əliyev 44 günlük hərbi meydanda olduğu kimi inşaat meydanında da qurucu lider kimi işini davam etdirir.